bəzən olur ki, xarici səfər edirik və gələndə özümüzlə bir hədiyyə gətiririk. Biz demək, məsəl üçün, mobil cihazlar. Birini özümüz üçün gətiririk, birini tamam ki, bacımız üçün gətiririk və ya anamız üçün gətiririk. Hı -hı. Və... Çox, oldu, çox oldu, çox oldu, çox <laughs> oldu. Sən gömrükdə saxlayacağın xeyir ola. Amma indi Ə burda baxırsınız, Barağlı bir məqam meydana çıxdır ki, qeydiyyat rüsumu, məsəl gətirilən mobil cihazların qeydiyyat rüsumu azaldılıb. Təbii ki, bu çox gözəl bir xəbərdir və bu rüsumlar bir 30 gün ərzində artıq ə, həyata keçirilməyə başlanacaq və ə, çox maraqlıdır ki, əsasən şəxsi istehlak üçün. Yəni özümüz yə üçün. Tartışsın olsa, bu artıq varsa biznes fəaliyyətinə keçir. Amma görəsən bu qeydiyyat rüsumu azaldılıbsa bir işə telefona daxil ola bilərmi? Yəni Məbətcə mən 1 yox, 3 dənə telefondan istifadə etmək istəyirəm. Bu qaydalar necədir? Buna görə sən mütəxəssisə necə izah edəcəksən? Azərbaycana gətirilən telefonların qeydiyyat rüsumu azaldıldı. Bu dövlət rüsumu haqqında qanuna edilən dəyişiklikdə öz əksini tapır. Azərbaycan Respublikasında məhsul cihazlarının qeydiyyatını Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi Azintelekom Məhdud Məsuliyyət Tərəfindən Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən həyata keçirilir. Dövlət rüsumu haqqında qanununa edilən dəyişikliyə əsasən Fiziki şəxslər tərəfindən şəxsi istehlak məqsədi ilə ölkəyə gətirilən mobil cihazların qeydiyyatı üçün nəzərdə tutulmuş dövlət rüsumunun məbləği azaldılmışdır. Qanun qüvvəyə minliyi tarixdən etibarən artıq vətəndaşlar müvafiq portal üzərindən qeydiyyatı müvafiq endirilmiş tariflər üzrə həyata keçirə biləcəklər. Qanunla edilən dəyişikliklərə görə bazar qiyməti 100 Amerika Birləşmiş Ştatları dollarından çox olmayan foto, video çəkiliş və internetə çıxış funksiyaları olmayan mobil cihazlar üçün rüsum 20 manatdan 15 manata, bazar qiyməti 100 Amerika Birləşmiş Ştatları dollarına qədər olan mobil cihazlar üçün rüsum 30 manatdan 20 manata, bazar qiyməti 101 dollardan 200 dollara qədər olan mobil cihazlar üçün rüsum 50 manatdan 30 manata Bazar qiyməti 201 dollardan 400 dollara qədər olan mobil cihazlar üçün rüsum 60 manattan 40 manata, bazar qiyməti 401 dollardan 700 dollara qədər olan mobil cihazlar üçün rüsum 70 manattan 50 manata, bazar qiyməti 701 dollardan 1000 dollara qədər olan mobil cihazlar üçün rüsum 100 manattan 70 manata, bazar qiyməti 1001 dollardan çox olan mobil cihazlar üçün isə rüsum 150 manattan 100 manata endirildi. Yeni rusumlar 30 gündən sonra qüveminəcək. Səbui Sadiq Nilufər Səlim Tələsər